bilirsiniz. Adamlar diyor rəqs edəmək, rəqs deyil. Deyirəm, o rəqs, Azərbaycan rəqs vəzəyəni çalır. Ülkər gülüşlüdür, zərif yerişli. Onu başa düşmək lazımdır. Mən heç kimin rəqsini oynamadım. Çünki heç kimə bənzəməzdim. Mənim təsirim vardı, mən balerinayım. Elə belə edirdim, mən onu belə edirdim. O belə edirdim, mən bunu belə edirdim. Bunlar hamısı mənim özümün daxilimdən gələn. Mesela istedad ayrı şey. Rəqs hayatımı bağladığım bir sənətdir. Demek olar ki, bu saat hal-hazırda, o 8 yaşında 9 yaş sənətdir. 70-69 yıl edir mən səhniyə. Çıxmış bir sənət gələn. Çox sevirdi incisənəti. Birisi 30-cu, 40-cı illərdə incisənətin incilərini olan rəqs halərini çox xan baxırdılar. Hər ata-ana qızın oğlunu vermirdi. Gör, mənim ailə, atam necə sevirdi incisənəti. Öz əlinlə gördü ki, mən elə gecə gündüz oynayıram. Öz əlinlə məni 37-ci ildə, əlbəttə ən məşhur balerina vardı, Sarı Mira, onun təşəbbüsünə Bakı xoreografiya məktəbində apardı. O vaxtlar Azərbaycan qızları çox azdı. Məni iki əllə qəbul elədilər. İnanırsınız ki, özü 9 illik idi xoreografiya məktəbi. Elə oldu ki, müharibə zamanı, demək, ikinci dünya, vətən, dünya müharibəsi başladı ikinci. Atam getdi müharibəyə. Mən atamın təcrübə arzusundan oxudum, balet məktəbini qurtardım. Lakin müharibə zamanı, baxmayaq ki, Bakıda müharibə zamanı idi. Bakıda uşaq gənclər olimpiyadası keçirirdi. Mən də 132-ci məktəbdə oxuyurdum. Bir gün 132-ci məktəbə gəldilər, olimpiyada üçün qızlar yığdılar. Yığanda Əlbaba Abdullahın Əminə Dilbazı gəlmişdilər. Baxdılar, gördülər ki, 30 dənə qızın içində mən əcaib oynayıram. Soruşdular ki, sən oynamışsan, dedim ki, mən balet məktəbində oxuyuram. Axı balet savad böyük deyir, necə deyil, təkan vurur rəqslərə, hərəkətlərə. Qurdular rəqs, bala ceyran, mən oynadım. Demək, 13 yaşında aldım laureat. Bu məndə baletdən xalq, Azərbaycan xalqı milli rəqsinə məhəbbət yaratdı. Ürəyimdə tutdum ki, yox, mən deyəsəm balerina ləğv edəcəm, mən gərək milli xalq rəqəsiz olum. Demək, 47-ci ildə xoreografiya məktəbini qurtardım. Məni göndərdilər opera və balet teatrına, balerina. Demək olar ki, mən hətta 8-9 yaşında opera və balet teatrına atılmışam. Nə var? Hələ mənim 9 yaşım vardı. Pik və damı baletində ərəb, balaca ərəb rəqqasəsi kimi oynamışam. Şılkunçik də oynamışam. Qəmər Almazı'da quran balet var, tərlan oynam. Demək istəyirəm ki, 8-9 yaşında mən səhniyə atılmışam. Demək, xoreograf məktəbini qutarandan sonra 2 il mən operada işlədim. Bu məcburi idi, çünki qutarmışam, atistat almışam. Mənə hökumət zəhmət çəkib, mənə stipendiya veriblər, necə bir Azəri qızı. O vaxtlarda, demək, Mədəniyyət Nazirliyi yox idi, Mədəniyyət İşlər İdarəsi vardı. Xanım Hökumət Sultanova rəhbərdir. O eşitdi ki, mən istəyirəm qutuluyan baleti, məni çağırdı. Dedi, eşitmiş ki, sən bilirsən ki, sənə bak o da zəhmət çəkilir. Dedim, Hökumət xanım, ya rəqqası olacaq, milli xalq rəqqasısı, ya da mən tuluyuram. Da məcbur qarda bir çətinlə mənə icazə verdilər. O zaman Üzeyir bəyin yaratdığı gözəl mahnı və rəqs ansambulu vardı ki, indi heç ona bənzər də deyil. Mən o ansambula
keçdim. Keçən kimi də mənim üçün pis olmadı. Bir ilin içərisində Moskvaya 3 turdan keçdim. Birisi, o vaxtla xarici gitmək çox çətin şeydi. Çox müşkül. Bir ilin içində 3 dənə tur keçdim. Hər turun arası 3 ay idi. Görürsünüz, mən dəyişmişəm, kökəlmişəm. Üçüncü turdan dördüncü laureata keçdim 51-ci ildə Berlinə. Birinci olimpiyada bu uşaq gənclər, indi gənclər tələbələr. Qızıl medalı. Demək, festivalın bağlamağına bir gün qalmış Moskvadan telegrama gəlir ki, Roza xanımı qaytarın Moskvaya. Vay, mən bir zülümlər çək. Dedim, vay, nə inəmişəm mən burada. Çünki o Stalin vaxtı müsibət idi getmək. Kontrol idi. Hamısını izləyirdilər. Dedim, görəsən, nə inəmişəm mən? Vagonda bütün gün ağladım. Bir dənə piyaniskada gedirdim. Yaşlı. Dedim, niyə ağlayırsan? Xeyridir. Dedim, yo, mən geri gedim çatam ora. Çünki biz suyumuzu fürəfləşirdik. Biz hər addımımızı güdürdük. Getdim. Gəlmə, demək, ən görkəlmi incəsənət xadimlərini bir yerdə. Albaniya bir aylıq dosta. Demək, o boyda festivalda mənə qaytarlar. Albaniya getdim. Orada bizim bir qəhrəmanımız var, qəhrəmanı Bəsli Bakirova. Mən orada onunla tanış oldum. Bir aylıq dostdan sonra gəldim Bakıya. İş keçməsi ara, Moskvadan elə telegram ala gəldi adıma. Bunu Əminə xanım bilir, bunu bütün yoldaşlarım bilir. Demək, mənim demək, o Berlində keçdiyim o səfər demək, mənə yol açdı. Evdə atamın tarı vardı. Bilirsiniz, keçmiş zamanda hamının evində tar vardı, dəf vardı. Bax, onu görmüşüm. Mənim atam Tiflisdədir. Tiflisdə mütləq hamının evində tar, qaval olmalıydı. Bilmirəm, bu, amma mən indi görürəm mənim nəvəm. Nəvələrim oynamaq üçün həlakdılar. Balaca bir nəvəm var 2 yaşında. Məni görən kimi, mənim acığım gəlir o rəqs var. Qarı rəqsi dəncivata. Məni görən kimi qalxsın yufqasın, deyim, ana qız sal aşağı. Demək istəyirəm ki, hamısında hələ bir 4 nəvəm var. 3-ü oynamaq üçün ölür. Bu cəsə necə, prosta istəyirəm. Amma indi elə cılızlaşıb, çünki bizim vaxtda rəqs sənətinə 50-ci, 60-cı, 70-ci böyük necə deyirlər, hörmət saxlayırdılar, qayğı göstərdilər. Üzdə indi incəsənət xadimlərinə böyük qayğı var. Bu, sevindirici haldır. Bizim vaxtlar, siz mənə sual versiniz, mən deyərəm, bizim vaxtlar çox zülümlə biz pul qazanmışıq. Nə üçün? Çünki hozraşot idi. Sut üçünü 3 ayına almırdıq. Gör, sənətə nə qədər məhəbbət var idi. Poyzlarda, 3-cü polkalarda meyvə apı daşıyırlar da, çamadanlar. Biz orada yata-yata səvərlərə getmişik. Bilirsiniz, biz sənəti çox sevmişik. Amma indi maaş da alır, məşqə də görürsən gəlmir. Naz eləyir, yox, elə deyil. Əminə xanına mən 3-cü polkada yata-yata, hər gecə məzəli hadisə olurdu, hər gecə görürük bir tapıltı eşidirik. 3-cü polkada kimsə görür. Bir nə görürüm. 3-cü polkada yatmaq, gedib öz sənətini tərənnüm etmək, vətənə sevinç gətirmək, ancaq bu düşüncəli, sənətə vurğun adamları söyləyirəm.
nə Əminənin rəqsini oynadım. Heç kimin rəqsini oynadım. Əminə mənim yübliyimdə deyib bunu. Deyir Roza xanım, deyirdi ki, mənə rəqs qursunlar. Çünki mən istəyirdim ki, o rəqslə tamaşaçını heyran edim. Daha çeynəlmiş rəqslərlə yox. Çeynəlmiş rəqslərlə o tarixi rəqslərdir. Qızıl fondda rəqslərdir. Ancaq mənim üçün, onlar deyirdim yox, onu yaradıb Əminə. Onu yaradıb Əminə Şəfiqə, onu yaradıb Tutuxan. Mən də istəyirəm Roza kimi rəqs qurum. Elə də oldu. Mənim Qaragöz, Zeyr Acıbeyevin yeganə mahnı yazmışdı. O, Moskvada qəzet çıxdı. O Moskvada elə bir statiya yazmışdı, bir məqalə yazmışdı Veronika Dudarova. Yeganə dirijordu kadın Sovet İttifaqında. O yazmışdı ki, ожившая восточная фреска. Bilirsin nə deyə. Bu o deməkdir ki, heykəl gəldi, oynadı, getdi. Nə üçün belə oldu? Çünki mənim üzərimə, mənim səviyyəm qədər rəqslər quruldu. Əlbabam müəllim bir dənə rəqs qurdu, tirməşal. Bilirsin nə rəqsdir o? O yoxdur. Mənim ümumiyyətcə rəqslərim yoxdur. Ya oynayan yoxdur, ya onu quran yoxdur. Çox təəssüflər olsun. O tirməşalda onun eskisini verdi Reyhana Topçubaşova. Birisi kimdir o? Akademik Topçubaşovanın, Mustafa Bey'in yoxdur. Gözəllər gözəl. Hələ bir girən ki, min bir gecənin gözəliydi o rəssam. O mənə bir dənə rəqs paltar dikdi, çəkdi şəklini. O paltar da mən çıxdım. Tirmə şalı. O, demək, tirmə ağırdı axı, onunla oynamaq olmaz. O şifonun üstündə elə bir saplarla tirmənin zorlarını çəkdi ki, oldu tirmə şalı. Mən o Kitayda gələndən sonra fəxri ad aldım. Birinci xarici rəqsi xaricdən mən gətirdim. Azərbaycanda mahnı və rəqsasında, repertuarda xarici rəqs var. Sonra Əlbaba Abdullayev, bəli, Meister rəqs qurdu, Hindi rəqsi. O da bilsin necə qurdu. Bradyaga kinosu gedirdi birinci dəfə. 54-cü il idi. 54-cü ildə Allah rəhmət eləsin Sultan Hacıbəyev müdür idi filarmoniyanın. Onu yazdırdılar, gətirdilər filarmoniyaya. O baxdı, həmin o yuxunu mənə qurdu. İnandıram sizi, gəlir, deyir, ay Roza. Deyirlər, min bir gecədir bu rəqs. Bax, onda da mən şöhrət kazandım. Bizim rəqslərimiz üçün gözəldir. Musikimiz gözəldir. Qazetdə bir dəfə yazmışlar ki, musikilə rəqsdə yarana poema. Bax, musika. Bizim musikimiz çox gözəldir. Mən hətta çıxanda səhnənin dalında rəfiqələr deyirəm ki, mənə baxmayın. Siz baxın tamaşaçıya, görürüz o necə məni qabul edir rəqsimi. Çıxandan sonra deyirəm, necə idi? Baxırdılar, gülümsəyirdilər. Deyirdi, hə, rahat ol günə. Elə baxırdılar. O mənim üçün əl çalmaqdan da artıq mükafat. Heç vaxt özümdən razı olmamışam. Həmişə də səhnəyə çıxanda əsmişəm. Deyim ki, hətta bax, o təqaətə çıxan vaxtlardır. Yenə səhnəyə çıxanda deyirdim, görəsən, necə oynayacaq. Bu, milli rəqs birisi nə deməkdir? Bu, incisənin ən incilərindən olur. Zəhmət sevən. Çox zəhmət sevən sevəndir. Oynamağa qalsam oynayır. Amma oynamaq. İlk səhnə operada, Pik və Damada, Şılkunçı, Təllan. Bu, 19 yaşındaydı, maraqlı idi. Amma profesional səhnədə milli. Birliyində, əlbəttə. Müharibə yeni qutarıb. 51-ci ildir. 6 ildir qutarıb. Səhnələr yoxdur. Daş kəsəkdir. Taxtadan səhnə düzəldiblər. Maya Plisetska, Raisa Struçkova, Lava Uri, Viserer, gör kimi balerinaları biz səhnəyə çıxırdıq. Təşviş rəqsdə aparmırdım. Onlarla bir yerdə çıxmağa deyirdim, ilahi. Bu gözəl arzudur. Yadım ki, buna gəlmirdi. Amma sonra, Berlinə qayıdandan sonra, Moskvada böyük konsert oldu. Ən görkəm Arsidan Kozlovski. Yəgin Aynəgin oynayan ki, bu da o tarix. Mikhailov. Bax, beləci böyük sənətkarlar, konsert üçün balaca baxırdım belə həsrətlə ki, abi, bunlar hətta orada elə bir konsert oldu ki, ən belə alimlər ki, onları yaxın qoymurdular. Bir haralarda bizim konsertlər orada. Əlbəttə bu mənə çox maraqlı gəlirdi ki, mənim üçün yuxudur. Amma sonra get elə O görkəmi xadimlərinə xaricə getdim. Çox gözəl sənətdir.
91-ci ildə birinci dəfə mən kollektivi yaratdım. Gülüstan adında. Amerika'ya, Azerbaycan'dan ilk defa benim kolektivim geldi. Ben şey, gazete, demek Sahara yarattım. Özür dilerim, peşekarlar değildi. Hamısı âli təhsilli, həkim, ressam, sonra mühendis. İnanırsınız ki, bunlarla rəqs qurmaq 8 ay mələrdə məşq elədim. Gözəl rəqs kolektivi, oğlanlı qızdı. Biz getdik, biz gedəcəydik Meksika'ya. Meksika oldu Amerika. Amerika'da güzel festival geçirildi ki, biz Roza Hanım'ın Gülistan kolektivi gelsin. Birinci defa Azerbaycan'dan biz gittik oraya. İnanırsa gala konsertte her yer bir nömrə verirdiler. İndi her rəqsin öz paltarı var. Dedim, bilirsiniz ne var? Bir nömrə məni qanı dedi. Belə de gala konsertte her respublika bir dənə çalışır. Mən bunlar dedim, düşün aşağı padvalı. Ne inirsin? Dört rəqsi birbirine bağlayacağım. Özü de dört rəqsi bilir, dört rəqsin kostümlü, paltarlarını da giyindirdim. Konsertmeyiz var, dedi Roza Hanım. Tutmaz, dedi niye? Dedi bu muzika, bu laddadır, bu muzika. Dedim bunu elə bağlayacağım ki, hələ bir bunun davamıdır. İnanırsınız, dört rəqsi bağladım. Çıxdı səhnəyə. Səhnənin dalında mən bir kışkırınla paltarı giyindirirəm. Dedi Roza Hanım, ürək kalmadı səndə. Dedim, o dört rəqsi bir elədim. Dört rəqsi göstərdim, dört rəqsin paltarını giyindirdim. Bax, bilən ki, inanırsınız ki, qala konsertinin axırıncı nömrəsində biz aldılar. Bax, bu 91-ci ildə idi. Həyatımı qurandan sonra mənim oğlum vardı, 6 aylıq. Bu zaman mərkəzi komitədən deyilir ki, Roza xan bilir ki, balaca, amma istəyirik sən gedəsən, Ümum İttifaq konkursu var. Bilirik, deyirik, gedəm, dedim, niyə getmirəm? Aldım uşağı qucağıma, 6 aylıq körpəmi. Mindim samaliyotam. Onda samaliyotam, böyle lülka da asırlar. Özü de oğlan necə göz olsun, kök. Hamı bunu oynayır, mən de oturmuşam. Onda aeroplan gedirdi bir sinişe saata. 4 pasatkana idi, 14. Geldik ora. Dediler, sen necə cürat eləmişsən uşaqla gəlmirsən korsa. Dedim, mən sənətdən ayrıla bilmərəm. Mən uşağa qalsa gəlir 3 yıl otura bilir. Xeyir. İnanırsınız. Konkursa çıxırdı, çıxıram. Axın, bu uşağa baxmaq lazım. Mən necə eləyim ki? Mən giyineyim, mən bəzəneyim. Toz aşıqlar da bizimləndi. İndi uşağımı bilmirəm kime verim ki, gedim giyineyim. Fikirləşim kim gəlsə desin, ne güzel uşaqdır. Deyim, xoşun gəlir, bir dəqiqə saxlar. Elə də oldu. İndi deyəmişəm, görüm, gəldilər tozun uşaqlar. Ayrı uşaqım, necə eləyim? Ne güzel, deyim, sağlar, bir dəqiqə saxla gəlirəm. Gedirəm. Giyinirəm, baxıram, görürüm, hələ uşaq qışqırmır, gedirəm, gəlmir. Bir də görürüm, aşağıda, abla, bunlar azardadır, öldürdü bu uşağı. Tezdən çıxıram, gəlirəm, götürürəm, kəni indi axtarım, görürsən, kim mənə nə deyəcək ki, bu uşağınla danışıb, görürüm, orada Ukraynalar vardı, Maldavlar, koku yuxarışın, Rusya danışılar, koku yuxarışın, koku yuxarışın, bir minut kadar şey, geçti mi? İndi pərdən dalına baxıram, görürəm ki, uşaq buna cırmaq atır demək, onu vaxtı, çıxıb. Belənçiklə mən səhnəyə çıxdım, mən laureat aldım. Bir dəfə də yenə beynəlxalq konkursudur. Gəlmişəm, hamı zərziba giyinib, mən də yetimçə kimi. Bizdə elə pul yox, hozraşıdır da, kostüm tikməyə pul yox falan. Ay Allah, baxıram, görürüm, bunun çəkməsi zər, bunun paltarı zər. İndi paltarını çıxarda bilmərəm, çəkməsində içim olsa giyinim, çıxım, oynayayım. Fikirləşirəm ki, orada da belədir. İzbeklər gəlib, Kazaklar gəlib, Türkmenlər gəlib, Moldova gözəl, libası kimi gözəl çəkmələri. Mən bunu bir yaxında qəzetdə də yazmışdım. Belə baxdım, dedim, ilahi, bu soyunub giyinəcək onu. İndi də mənim nömrəmdir. Tez, o soyunub giyinəcək, tez giyindi. Hiç olmasa dedim, mənim ayağım parlasın. Desinlər ki, Azərbaycan gözəl çəkmədi. O çəkmənin çıxdım, oynadım. Oynayan geldim, gördüm səhnənin dağında bir kışkırık var. Çekmemiz itib. Çekmemizi geldim elin. Dedim, bilirsiniz ne var? Eli hoşuma geldi. Baktım, gördüm ayağıma girir. Mənə yaraşır ki, mən de gedim ki, daha ne deyim? Deysem, giyip oynadım, o cərimədir. Böyle hadiseler çok. Sevincim onda oldu ki, birinci nefem dünyaya geldi. Bu benim en sevinçli. Kədərli ki, kədər nədir yanı? Sənətim, o göz qabağında, o sənətlə cüzivi kədərlər hamısı gedib edirdi. Mən kədərim.
Her sefer səhnəyə çıxıram. Alqışlar sevinc. Kədər olsaydı gedirdi işin dalınca. Dostluq demək olar ki, həyatın rəmzidir. Dost insana yaxşı məsləhət verir. Dar günündə dayanır. Onun məsləhəti de demək olar həyatı yaxşı qavrayırsa. Mən Əminə xanımı çox istəyirəm. Mən Tutu Həmidovanı çox istəyirəm. İndi nasıl rəfiqəm olub Tutu Həmidovanı. Əminə tərəfdən çox xeyir görmüşəm. Demək, səfərə getmişəm, mənim paltarım olmayıb. Öz paltarını tikdiyib, hələ giyinməyib mənə veribdi. Mən gedim o səfərdə o paltarda oynamışam. Belə şeylər də vardı. Allah rəhmət etsin. Mənim çox rəhbərlərim oldu. Bir dənə Üzeyir bəyi görmədim. O təbəllüdü Qılman Salahova, Səid Rüstəmova, Cahangir. Hacı Xan Məmmədova, Süleyman Əlisgərova, Arda Vasif ad gözəl ki, Allah ona can sağlasın. Mənim bir dənə yeganə rəhbərim bu sağ Vasif ad gözəl olub qalır. Ömür boyu edirəm Allah ona can sağlığı verir. Çox insan adamdır Vasif ad gözəl. Bax, bu rəhbərlər mən görmüşəm. Həlbəttə mən sənəti, nə üçün indi mən baxıram, hərdən xoşuma gəlmir o rəqslər. Çünki belə rəhbərlər, belə tələbkarlarla mən işləmişəm. Məndən ayağı kəssən gözəl, məndən ayağı kəssən gözəl. Bu gən azlana, nazlana, xanım nazlana, nazlana. Aşığından kəssən gözəl, aşığından kəssən gözəl. Bu gən azlana, nazlana, xanım nazlana, nazlana. Sən gəl nazlana, nazlana, ziyan nazlana, nazlana. Xanım nazlana, nazlana, bana nazlana, nazlana. Cazibadarlığı var. Bu xalqın zövqünü oxşayıb bunun rəğbətini qazanmaq var. Hələ belə deyir bu sənət. İndi oynayırlar. İndi toy var, oynayırlar. Pula oynayırlar. Az qalırdım ki, ailəmi dağıdam ki, səhnə. Səhnə çünki səhnəni bağlamışsın da həyatını. Həyat da yaxşı şeydir. Həyat gözəldir. Ən faciə təklikdir. Bilirsin bunu sənətimlə xoşbaxt olmuşam. O insan ki, şəxsinlə özünü fikirləşir. O sənətdə olan sənətdə tutulur. Əslində mən Azərbaycan qadın, mehribanım, gözəl anayam, gözəl yoldaşam. Hamının, Allah eləməsin, yaxşı günü özünün olsun. Bir balaca, nasaz günündə gönlümü gəzir üfüqləri, qalbı qızılı bu şəhərə. Gönlümü gəzir üfüqləri, qalbı qızılı bu şəhərə. Dilləri yola salmışam, haqlı boşum saz çalmışam. Ömür deyir qocalmışam, ürək deyir yaşa. Hələ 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 ömür deyir qocalmışam, ürək deyir yaşa.